Xəzər dənizində suyun səviyyəsi niyə azalır? Suyun səviyyəsinin düşməsinin başlıca səbəbləri nələrdir? Bu ekoloji hadisə həyatımıza necə təsir eləyəcək? Belə davam edərsə, bizi nə gözləyir? Yaxın oturun, sabaha saxlamadan Xəzər dənizində suyun səviyyəsinin aşağı enməsi və səbəbləri barədə bütün sualların cavabını birlikdə axtaraq. Axşamınız xeyir. Xəzər dənizində suyun səviyyəsinin düşməsi son günlər kifayət qədər müzakirə olunan məsələlərdən birinə çevrilib. Çoxları buna görə həyəcan təbili çalsalar da, bəzi mütəxəssislər Xəzərdə suyun səviyyəsinin periodik olaraq qalxıb enməsinin normal təbiət hadisəsi olduğunu iddia edirlər. Xəzərdə suyun səviyyəsinin dəyişməsinə təsir edən əsas amil iqlim hesab olunur və səviyyə tərəddüdləri əsasən onun su balansını dəyişən elementlərindən, yəni dənizi qidalandıran çaylardan, yağıntının miqdarından, həmçinin buxarlanmadan asılıdır. Dəniz dibində baş verən tektonik hərəkətlər də suyun səviyyəsinin dəyişməsinə təsir göstərən amillərdəndir. Xəzərin səviyyəsinin enməsi və yaxud vaxtaşırı olaraq dəyişməsi ötən əsrdə də müşahidə olunub. Dəniz səviyyəsi üzərində ilk instrumental müşahidələr 1837-ci ildən Bakıda aparılmağa başlanılıb. Çoxillik müşahidələr göstərir ki, son 177 il ərzində dənizin səviyyəsi 3 dəfə kəskin surətdə dəyişib. 1929-1977-ci illərdə 3 metr aşağı düşüb, 1978-1995-ci illərdə isə 2,5 metr qalxıb və 1996-cı ildən başlayaraq bugünə qədər dənizin səviyyəsində yenidən enmə müşahidə olunur. Hazırda Xəzər dənizinin səviyyəsinin azalması ətraf mühit, insan sağlamlığı və təsərrüfat sahələri üçün təhlükə hesab olunmur. Lakin azalma bu qayda ilə və uzun müddət davam edərsə, ekosistemə, bəzi təsərrüfat sahələrinə, xüsusilə dənizdə neft-qaz əməliyyatlarına, dəniz nəqliyyatına, limanların fəaliyyətinə təsir edə bilər. Bəs problemin qarşısını almaq üçün hansı addımlar atılmalıdır? Dənizdə suyun səviyyəsinin azalması sürətlə davam edərsə, bizi hansı təhlükələr gözləyə bilər? Ekoloji problemlər və iqlim dəyişikliyi Xəzərə necə təsir göstərir? Bugün sabah saxlamadan mövzu ilə bağlı bu və digər məqamlara cavab axtaracağıq. Bir daha axşamınız xeyir, sabaha saxlamadan Xəzərimizdən danışacağıq, Xəzər dənizindən danışacağıq. Çünki son zamanlar Xəzər dənizinin suyunun səviyyəsinin enməsi haqqında müxtəlif mülahizələr dolaşır və biz qərara gəldik ki, sabaha saxlamayaq komandası olaraq bugün hörmətli ekspertləri studiyamıza dəvət edib bu haqda danışaq. Bundan əlavə də bir qısa anons edim sizə, hörmətli izləyicilər. Verilişimizin irəliyən dəqiqələrində Xəzər üzrə qonşu ölkələrin ekspertləri də bizimlə Skype bağlantısı ilə və telefon bağlantısı ilə qoşulacaq. Və vaxt itirmədən dərhal Azərbaycan Milli Elmlər Akademiyasının Akademik Həsən Əliyev adına Coğrafiya İnstitutunun direktoru Akademik Okeanoluq Ramiz Məmmədovdan başlamaq istəyirik. Ramiz Məmm, xoş gəlmişsiniz. Ramiz Məmm, ən qədim argument odur ki, Xəzər dənizinin suyu enir, Qız Qalası ilə bağlıdır. Yadınızdadır, deyirlər, Qız Qalası haçansız suyun altındaydı, indi görün haradadır. Odur ki, hamısı inanır ki, bütün insanlar artıq bunu qanuna uyğunluq edib ki, Xəzər dənizi yavaş-yavaş quruyacaq. Amma əslində olan nədir? Bizim Xəzər dənizi qədim dənizdir. Yəni, ondan cavan dənizlər var. Elə Qara dənizin özüdür, Araldıq, hansı ki, qurudur. Bu ehtimal elandan başlayayım ki, az ağla batan bir şey deyil. Ancaq mən nəyi nədən başlamaq istəyirəm? Xəzər dənizinin ətrafında yaşayan insan başa düşməlidir ki, Allahın bizə verdiyi gözəl təbii obyektin bütün müsbət tərəfləri ilə, yəni zəngin biomüxtəlifliyi, karbohidrogen ehtiyatlarının bolluğu, unikallığı özünün yanaşı bir şıltaqlığı da var. Bunun şıltaqlığı, bunun səviyyəsinin geniş diapazonda daimi dəyişməsidir. Əgər Xəzər ətrafında yaşayan adam, insan bunu nəzərə almayacaqsa, bu bumerang olacaq onun üçün. Bunu tarix də sübut edibdir. Qumeliyovdan misal çəkmək istəyirəm. Deyir ki, 10-cu əsrdə Xəzər qaynatının qudrətini laxaladan əsas səbəblərdən biri o zaman səviyyənin kəskin qalxmasıdır. Amudariya çayı birdən-birə Xəzərə axıbdır. Uzboy bir kanalı var, belə bilmirəm. Təyərədən uçanda baxmışsınız mı? O çayın izi qalır hələ. Qalxıbdır, demək o Kalmıkya, indiki Kalmıkyadır da, bilirsiniz ora. Bütün o otlaqlar hamısı qalıb su altında,
Dövlətində qudrəti mal heyvan idi da, hamısı bilirsiniz, məhv olublar. Bəs o zaman Xəzər sahilində yaşayan insan nələri bilməlidir, deyirsiniz, o bilməli, o diqqət eləməlidir. Madam Xəzərə söz yetirə bilmiriksə, insana nələr deyək? Bunu elə bizim dədə-babamız bilirdi də. Baxın, Bakı kəndlərinə, heç bir başa Xəzər dənizinin lap qırağında dikilən kənd varmı? Orada salınmış kənd yoxdur, sonradan artırmış onlarla. Bu nədə bizim uzağa getməyək. Bizim babalarımız bilirdi ki, oraya getmək lazım deyil. Ancaq 78-ə qədər bəyək orada deyildi kimi. Dəniz aşağı getdi, biz də onun dalınca getdi, piləkənd içdi, axırda geri qayıtdı. Bizim evimiz də qaldı suyun altında, piləkənlarımız da. Və nəticədə, demək, 18 il müddətində Azərbaycana 2 milyard ABŞ dolları miqdarında ziyan dəydi. Onda bizim ölkənin büdcəsi cəmi 500 milyard dollar idi. 500, yarım milyard dollar idi. Görün nə qədər ziyan dəydi. Bunu hamısı nəzərə almadılar ki, dərin hüzürlər zavodunu elə yaxında tikmək olmaz. Onu bir, nə bilim, 5 milyon da artıq xərc qoyub, biraz qıraqda tikib bir kanal çəkmək olar. O stafirlə onları aparıb gətirmək olar. Düz tiklər orada 200 milyon ziyana düşdülər. Əgər insan bunu nəzərə almırsa, həmişə başına bu iş gəlir. Bəs sizin rəhbərliyə etdiyiniz institut, alimlər bununla bağlı hər hansı bir çağırış eləyir mi? Tikinti aparan şirkətlərə, qurumlara müraciət eləyirsiniz mi? Biz məsələn, mənim özümün kitabımda da yazmışam. Mən sahil zonasının mənimsənilməsinin bir strategiyasını vermişəm. Yəni, sizə tutaq ki, elə bir kapital tikinti lazımdır ki, onu harada tikə bilərsiniz? Yəni, siz onun mənfi 28-də, mənfi 27-də, 29-dan söhbət gedə bilməz, tikə bilməzsiniz. Siz onda qalxmalısınız mənfi 25-ə. Ona görə ki, müşahidələrin analizi, araşdırmalar göstərdi ki, bunun 100 il müddətində səviyyəsinin dəyişmə amplitudası 3 metrə yaxındır. 3 metr bunun belə deyil, Lord ilə deyirəm, qarını nəfəs alır, istəyirsən. Xoşuna gəlir, gəlmir, səndən asılı deyil. Bu, 100 ilə 3 metr dəyişir, aşağı düşür. Yəni, 20-ci əsrin əvvəlində 26,5 idi, axırında gəldi 29,5-a düşdü. Yəni, bir 3 metr oldu. Sonra isə təzədən geri qayıtdı. Ümumiyyətcə, 1882-ci ildə səviyyə, demək, oradan götürsək, 4 metr indikindən hündürlüyü olur. 4 metr səviyyə düşüb, təsəvvür edirsiniz mi? 4 metrin özü böyük bir rəqəmdir. İndi gəldi, sonra siz tikmək istəyirsiniz bir çimərlik. Çimərlik üçün sizin nə fərq var? Onun ömrü onsuz da 2 ildir, 3 ildir də. Onun tikinə lap dənizi qırağında. Yəni, bunu başqa sirayət edə bilərəm başqa hallara. Sən strateji yollar çəkirsən sə, magistral çəkirsən sə, bu faktoru nəsələ almalısan, qalxmalısan, biraz yuxarıdır. Yaşayış binaları, məsəl üçün, tikmək olmaz qədər. Avtomobil yolu deyirəm, dəmir yolu deyirəm, kommunikasiyaları deyirəm. Hansı ki, hamısı bir gün bu halı bir şeylərdir də onların hamısını. Sən onu aşağıda çəkəcəksən, sən qalacaq suyun altında. Yəni, lazım deyil, bəzən mənə müxbirlər də sual verirlər ki, necə bu vaiz aparaq, necə çıxış yolu axtaraq, adaptasiya olmaq lazımdır. Adaptasiya getmək lazımdır, bu vaxtda düşünmək lazımdır. Əlbət ki, nə? Özə qoyun, bir onun başqa məqamı da deyin. Başqa düşmək insanlarına deyir. Keçən əsrdə düşəndə ortaya bir şəhər çıxmışdı. Gəlin Xəzər dənizini xilas edək. Nə bilim, şimal çaylarını Xəzərə göndərmək, Qarabağaz qol körfəzində axan suyun qabağını kəsmək, şimalı Xəzəri, canıbı Xəzərdən ayrı-ayrı dənizlər eləyək. Gəldi 1978-də birdən kəskin qalxma, ondan sonra başqa şüar çıxdı ortaya. Gəlin Xəzərdən xilas olaq. Ondan sonra mənim Xəzərin perimetrinə bir böyük damba çəkək ki, ətrafını batmasın. Nə bilim, bu şimalı şərqdə Qazaxıstanın sahilləri çox dümdüzdür. Ora vuraq suyu, oradan da buxarlanıb getsin, hamısı bilirsiniz mi? Bunlar hamısı qiyant. Mühəndisi, texniki bir layihələr idi, çoxsa da spekulyativ xarakter daşıyır. Nazirliklər, müxtəlif şəxslər, bilirsiniz, layihəçilər. Həyat da bunların heç birini doğrultmadı. Həyat da doğrudan o düşün,
bunun tarixi dinamizmini nəzərə alıb adaptasiya olmaqdan gedir söhbət. Və biz adaptasiya ola bilmirik. İstəmirik bəlkə də. Alimlər bununla bağlı çağırış eləməlidirlər. Bəli, məqalələr kitablarında yazılırdı. Məqalələr kitablar ünvanına çatır mı? Mənim çağırıb bir dəfə onda köhnə başı Şəhər Salma İdarəsinin müdürü Abbasov idi, rəhmətli. Deyir, işte bu fəsildə nə yaxşı yazmışsınız siz bunları? Neyini deyir? Deyirəm, əşir, mən yazmışam, eləyənsən sən də mən eləyə bilmərəm ağa. Mənə deyir ki, mən dənə baxan yoxdur, dedim. Mənim dənə, bizim buna çatır, kitabı yazırım, mən də bunu yazmışam. Ən azından biz hamımız indi öhdəmizi düşən edirik, biz buna xüsusi canlı yayımda veriliş həsr edirik. Və ümid varıq ki, bu veriliş öz işini görə biləcək gələcək. Sovet dönəmində Xəzər geriyə çəkiləndə şairlər yazırdılar ki, mənim göy Xəzərim geri çəkilir, biraz torpağımız bol olsun deyə. O zaman insanlar sadəcə poeziya ilə yanaşırdılar mövzuya. Əslində, bunun ekoloji fəlakət yarada biləcəyinin fərqində deyildilər. 21-ci əsrin insanının isə gözünü poeziya ilə bağlamaq olmur. O artıq dünyaya açıqdır, çox rahat bilir ki, Xəzərin geri çəkilməsinin hansı fəsadları ola bilər və biz bu axşam studiyamızda bu barədə danışırıq. Sizinlə birlikdə müzakirə eləmək istəyirik. Mövzu ilə bağlı fikirlərinizi, suallarınızı ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazın. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttarzadə də studiyamızdadır. Axşamınız xeyir olsun, Rasim müəllim. Axşamınız xeyir. Xəzərin bugünkü vəziyyəti həyəcan siqnalı çalmağa əsas verirmi, yoxsa bu təbii prosesdir? Prinsipcə, siz bayaq dediniz şairin sözünü. Çox güman ki, bizim xalq poeziyanı çox sevir. Ona görə də şairlərin sözlərini qulaq asıb. Qulaq asırdılar. Qulaq asıb, Ramiz müəllim deyən kimi, dəniz çəkilən kimi gedib orada nəsə infrastrukturu yaradıblar. Sözsüz ki, burada iki istiqamətdə hərəkət eləmək lazımdır. Bir, iqlim dəyişmələrinin özündə. Yəni, iqlim dəyişmələrində iki istiqamətli fəaliyyət var. Biri iqlim dəyişmələrinə təsirlərin azaldılması, yəni bu antropogen təsirlərdir. İqlimin dəyişməsi, yəni istilik effekti yaradan qaz tullantılarının çoxalması ilə, temperaturun artması ilə iqlim dəyişməsi baş verir və o temperaturun mümkün qədər az qalxmasına çalışmaq üçün həmin qazların, tullantıların, o emisiyaların azaldılmasına. Digər bir məsələdir, aynı zamanda deyən kimi adaptasiya məsələsidir. Yəni ki, artıq bu iqlim dəyişməsi baş verir, temperatur artır, yağıntılar, digər deyək edir, meteoroloji hadisələr və s. Və buna uyğunlaşıb yaşamaq. Yəni ki, hal-hazırda deyək, elə bir resept yoxdur ki, onu bu dəqiqə edək və bir həftə, bir ayə, bir ilə, on ilə Xəzər dənizinin səviyyəsini biz istəyən səviyyəyə gətirib çıxaraq. Sadəcə olaraq biz bu yəni, Şıltaq dənizin belə xarakterinə uyğunlaşmalıyıq və bilməliyik ki, haçansa o geri də qayıdacaq, sözsüz. Yəni ki, bu çox minillik deyək, tarixi faktlar bunu göstərir. Ramiz müəllim bir qeyd etdi, son 150-200 ildə təxminən 3.5, 3-4 metr müxtəlif fikirlər var. Amplitudda dəyişib. Daha tarixi götürsək, deyək ki, 3500 il deyirlər, belə bir araşdırma var ki, 3500 il ərzində 15 metr amplitudda dəyişib. Yəni, səviyyə sizin kitablarda da var. Yəni ki, bunu nəzərə alaraq, həmin vəziyyət indi Xəzər yox, Kür çayında da sahilində var. Yəni, çayın məcrasında ev tikirlər, sonra deyirlər ki, bura 5 ildir su gəlməyib, deməli, bura su gəlməyəcək. 6-cı il o su gəlir, o evi də aparır, sonra gəlib deyirlər ki, mənim evimə apardı, siz cavab verin. Yəni ki, bəlkə maarifləndirmə yerlərdə doğru aparılmır ki, alimlər öz məqalələrində yaza bilərlər bu barədə, amma hər kəs elmi məqalə oxuyurmu? Ya elmi məqalə oxumaq lazımdır, ya saytları oxumaq, ya televizora baxmaq, ya radion dinləmək. Bəlkə yəni tikintiyə rəy verən qurumlar bununla bağlı bir həyəcan siqnalı çalmalıdır. Bilirsiniz, son zamanlar bu mövzu çox populyar mövzudur, bilirsiniz, bir neçə ildir artıq. Çünki artıq yəni, biz bu əsrdəki maksimumdan təxminən metr yarım səviyyə aşağı düşüb. Ona görə artıq, yəni ki, bir var 3 il, 5 il, 10 il gedir, bir də var daha artıq gedəndə insanlar düşünür ki, ildə 5, 10, 15. Misal üçün deyək, 21-ci, bu ilin aprelində orta səviyyəni götürsək,
keçen ilki 20-ci ilin aprel ayının orta seviyesiyle seviyə 14 cm düşübdü. Yay aylarında düzdür, səviyyə qalxır, qışda düşür, yayda. İndi misal üçün bu ay ərzində mayın birindən bugünə təxminən 3 cm qalxıbdır səviyyə. Deyək, və burada sözsüz ki, istənilən hadisədə, istənilən o cümlədən ekoloji məsələlərdə həmin məsələnin, problemin həllinin ən vacib məqamlarından biri də təbliğat, təşviqat, məlumatlandırmadır. Sözsüz bu komponentdir. Ona görə də, yəni ki, sözsüz ki, bunlar deyilməlidir. Bu dəqiqə soruşsaz ki, nə edək? Mən deyəcəm, heç bir şey etməyək. Yəni ki, nə etməliyik ki, onu qaytaraq, səviyyəni artıraq? Yəni, səviyyəni artırmaq üçün qlobal səviyyədə iqlimə təsirləri azaltmalıyıq. Amma ki, yəni, o Bakıda yox. Alimləri həyəcan siqnalı çalırlar ki, Xəzərdə suyun səviyyəsinin azalması ekoloji fəlakətə səbəb ola bilər. Əsrin sonuna çox ciddi fəsadlarla üz-üzə qala bilər bəşəriyyət. Və biz də Xəzərin sahilində yaşayan bir ölkənin insanları kimi sadəcə prosesi izləməliyik mi? Sözsüz biz izləyirik, bayaq burada səsləndirildik. Yəni, tamaşaçı qismində. Dünya alimləri həyəcan siqnalı çalır, biz sadəcə izləməliyik. Yox, izləməli deyəndə ki, biz izləyirik, yəni ki, biz müşahidələrimizi aparırıq. Ekologiya Təhsilatlar Nazirliyi olaraq, bizim hidrometeorologik xidmət tərəfindən deyək ki, bayaq səsləndirdi. 1830-cu illərdən başlayaraq Bakı birinci məntəqə, Bakıda olub Bakı məntəqəsi, orada artıq səviyyəni ölçməyə başlayıblar. Yəni ki, səviyyə barədə məlumatlar verilir həm deyək, əhaliyyə, ictimaiyyətə, həm də ki, bayaq siz dediyiniz həmin İri infrastruktur layihələr həyata keçirmək istəyən deyək, qurumlara, şəxslərə məlumatlar verir. Yəni ki, Ramizəm bəq qeyd etdi, sən əgər hər hansı bir iri investisiya yatıraraq, hər hansı bir böyük deyək, infrastruktur layihəsi həyata keçirmək istəyirsənsə, bu tarixi nəzər salmalısın. Alimlərin ümumiyyətlə, elmi araşdırmaların nəticələrini araşdırıb, yəni ki, həmin infrastruktur obyektinin deyək, coğrafi nöqtəsini təyin etməlisən, sonra onu etməlisən. Yəni, bizim deyək, funksiyalarımız bundan ibarətdir. O cümlədən alimlər də bu barədə mütəmadi olaraq məlumatlar verirlər. Bəlkə onlar araşdırarkən hər hansı bir lazım olan istiqamətdə araşdırmaların apara bilmirlər deyə, uyğun mütəxəssis yoxdur deyə o tikintilər orada aparılır. Bəlkə məsul qurumlar, yerli alimlər də dünya alimlərinin həyəcan siqnalına səs verərək, bir sənəd imzalayıb, bir bəyanatla rəsmi qurumlar qarşısında çıxış eləyib. Siz bildirəsiniz ki, bu ərazilərdə yol çəkmək olmaz, bu ərazilərdə tikinti olmaz, ümumiyyətlə, biz də bu ekoloji fəlakətin astanasındayıq. Düşünmürəm ki, belə bir vacib bir deyək, məqam var. Çünki yəni, deyirsiniz, təhlükəli deyil baş verənlər. Yox, biz necədir? Milli qanunvericilikdə bu məsələlər hamısı təsbit olunub. Hər hansı bir iri təsərrüfat fəaliyyəti ilə bağlı layihə varsa, o layihə əvvəl ekspertizadan keçirilir. Ekspertizadan keçirilərkən onun yeri, onun ətraf mühitə təsirləri, deyək, sosial təsirləri öyrənilir. O cümlədən də onun deyək, gələcək taleyi nöqtəyi nəzərindən onun yerinin təyin olması və s. Bunlar hamısı baxılır. Yəni ki, bilirsiniz burada nədir? Burada əsas adaptasiya məsələsidir. Yəni, insanların fəaliyyətin bu deyək, xüsusiyyətə adaptasiyası. Başqa burada, yəni ki, və sözsüz ki, araşdırmalar aparılmalıdır, müşahidələr aparılmalıdır. Beynəlxalq alimlər də, biz son bir neçə aydır ki, bir Alman alimi deyib ki, əsrin sonuna Xəzər dənizin səviyyəsi 12 metr demişdi, yəni 2 metr ya daha çox. 9-18 metr arası demişdi, bu Holland alimlərlə gedəcək. Alman alimlərinin birgə apardığı tədqiqatlardır. Mən sizi inandırıram ki, Alman, Hollanddan başqa Fransız, İngiliz və yaxud Amerikalı, Çinli alimlərin də birgə araşdırmaları var. Onlar da deyirlər ki, əsrin sonuna 10 metr qalxacaq, misal üçün. Aydın, yəni, bəs dünya alimlərinin tədqiqatlarının qarşısına Azərbaycan alimləri hansı tədqiqatlarla çıxır? Bu barədə qısa fasilədən sonra danışacaq.
Sabah saxlamayaq efirdədir. Xəzər dənizinin suyunun səviyyəsinin enməsindən danışırıq. Çünki dünya alimləri ilə bizim alimlər də son zamanlar, daha dəqiq olsaq son bir neçə ildə həyəcan təbili çalırlar ki, Xəzər dənizinin səviyyəsi azalır. Verilişimizin birinci hissəsində biraz müzakirə etdiyi bu məsələni anladığımız qədərisiylə bizim alimlər də elə fikirdədir. Düzdür, gələcəyə proqnozlara baxsaq, Holland və Alman alimləri deyirlər ki, yaxın bir neçə ildə, bir neçə 10 illikdə Xəzərin səviyyəsinin daha 10-12 metr aşağı düşməsi gözlənilir. Rasim müəllim isə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmisi söylədi ki, Ramiz müəllimlə bərabər olaraq insan övladı, Xəzər ətrafında yaşayan insan övladı gərək bu mövcud vəziyyətə adaptasiya olsun. Olaq, adaptasiya olaq, amma fəsadlarına da o zaman adaptasiya olmağımız lazımdır və odur ki, sırf bu məqamla bağlı Bakı Mühəndislik Universitetinin dosenti, Azərbaycan Ornitoloji Cəmiyyətinin direktoru, biologiya üzrə fəlsəfə doktoru Elçin Sultanova sual ünvanlamaq istəyirəm. Elçin müəllim, ekosistemə ciddi zərər dəyir anladığımıza görə. O zaman Xəzərdə suyun səviyyəsinin azalması ilə regionun bitki və heyvanat aləminə hansı zərər dəyəcək və yaxud artıq dəyib ki, bizim hələm xəbərimiz yoxdur. Buyurun. Mən bu məsələyə biraz başqa cür baxmaq istəyirəm. Siz toxunan məsələ son, deyək bir 20 il bütün dünyada baş verir belə hadisələr. Və bu təkcə Xəzər məsələsi deyil, təkcə climate change deyilən məsələsi deyil. Bu bir üsuldur indi bütün dünyada. Ona qara PR üsulu demək lazımdır. Əvvəl belə qorxuducu bir xəbəri yayırlar, çalışırlar hamını qorxusurlar. Panika yaratsınlar. Ondan sonra Ruslar demiş ki, можно ветверовки из этих людей. Yəni ondan sonra istədiyin fikri həyata keçirə bilərsən. Yəni boşuna təlaşlı deyirsən. Məsəl üçün, bax, Greta Thunberg kimi fenomen də çıxdı ortalığa. Bu yaxında oxudum ki, Greta Thunberg'in fondundan 100 min dollar kiməsə verilib. Yaşı 16 yaşında uşağın 100 min dollar fondu nə gəzir? Siz başa düşürsünüz ki, bu Greta Thunberg deyil. Dalında böyük banklar dolub, böyük pullar dolub. Və onlar əgər nə isə eləyir, onlar çox adamdan çox qabağa baxırlar. Başa düşürsün, bir ilə, iki ilə yox. Burada Rasim müəllim çox yaxşı dedi ki, 4500 il əvvələ baxsaq, görərik ki, nə 10 metr, nə 12 metr, 15 metr fərq olur. Və bilirsiniz, mən həmişə deyirəm ki, tarixi yaxşı bilmək lazımdır. Çünki tarixi bilmək, nəinki insan tarixi, təbiət tarixinidir. Deyir, burada mütəxəssislər, alimlər var, təbiət tarixini. Onu biləndən sonra bir çox suallar ki, indi çıxır, onlar başı çıxmır. Çünki əgər sənin biliyin varsa, o suallar sənin üçün artıq sual deyil. Bilirsiniz, əgər, misal üçün, tarixdə belə bir fikir var, misal üçün deyirəm ki, siz fikir verirsiniz, Dədə Qorqudda Azərbaycanın ərazisi təsvir olunur. Amma nədənsə, eminən, bax, Azərbaycan Respublikasının ərazisi. Amma yaxşı düşünsəniz, Oğuz tayfaları haradan gəlib, onlar axı, necə gəlib düşüb Şirvana, Bakıya? Onlar axı İrandan gəlməli idi. Və necə olub ki, Dədə Qorqudda oranın təsviri düşməyib? Amma Şirvanın, Bakının, nə bilim, Azərbaycanın təsviri düşüb. Çünki belə bir fikir var ki, o vaxtı Xəzər elə qurumuşdu ki, Türkmənistandan Azərbaycana adalarla yol var idi, quru yolu. Və o vaxtki tayfalar o vaxt o yolla gəldilər. Onun üçün əvvəl Şimali Azərbaycana gəldilər, sonra Cənubi Azərbaycana yayıldılar. Ona görə də Türkmənistanla Azərbaycan arasında Türk tayfaları yoxdur. Amma Azərbaycanla Türkiyəyə getsək, Balkana qədər Türk tayfaları hər yerdə yayılıb. Türk hindi millətlərdir, etnoslardır, necə istəyirsə adlandırır. Yəni, bu tarixlə maraqlananda insan tarixi, coğrafi tarixi, təbiət tarixini bir yerə yığanda bundan vaxtı ilə Herbert Spencer, misal üçün, məşhur Charles Darwin'in dövründə olan filosof məşğul olur. Elçin müəllim, çox üzr istəyirəm. İzləyicilərimiz də o məntiqi bağı anlasınlar deyə siz Greta Thunberg'in də adını çəkdiniz. Çox güman ki, siz nəzərdə tutursunuz ki, dənizin səviyyəsinin azalması bir o qədər də doğru xəbər deyir. Nəzərə alaraq ki, dünyada qlobal iqlim dəyişikliklərin və dünyanın hərarətinin artması da onda bu xəbərə də şübhə ilə baxırsınız. Mən sizə deyərəm ki, o bir-biri ilə bağlı məsələlər. Təbii, təbii. Mən sizə deyərəm ki, bütün ümumiyyətlə sizə gələn xəbərlərə indiki zamanədə
Facebook'un dövrüdür, internet, gerek şübhəyle yaraşasın. Çünkü manipulatorlar əmələ gəlib. Bizim dünya səviyyəsində manipulatorlar. Onlar 5-3 adamı manipulasiya eləmirlər. Onlar bütün dünya ilə manipulasiya eləmirlər. Yaşıl enerji sənayesinin təməlini qoyan lar manipulatorlar çok iman ki nəzərdə. Yani yaşıl enerjiye bizi sövk etmək isteyenler bu haberleri. Yox ya yaşın ben bir ekolog kimi size deyirəm ki yaşıl enerji bizim gələcəyimizdir. Ve normal adi məntiqlə düşünen adam başa düşür ki ömür boyu neft qaz çıxardıb yandırmaqla yaşamaq olmaz. Gərək o vəziyyətə gələk çıxaq ki bizim enerji bərpa olunan enerji olsun. Ve bununla əlaqədar təbii ki yaşıl ekologiya, yaşıl enerji bu bizim gələcəyimizdir. Başqa məsələ ki, bu məsələləri həqiqətən tətbiq eləyəndə bilirsiniz müəyyən qruplar var dünyadakı bundan xeyir götürmək istəyir. Bu adicə bax bu karbon tullantıları ilə alver başlanıb. Siz ölkələr alver eləyir. Görürsünüz hər şey alverə çevrilirlər. Biz yaşıl gələcəkdən danışırıq. Amma müəyyən qüvvələr bunu alverə çevirib pul qazanırlar. Və bu hadiseler təkcə belə problemler her yerde inans elmin içinde alver gedir. Elçin Məhəmm, yeni xəzərin səviyyəsi azalmır. Fəlsəfə doktoru Elçin Sultanov deyir ki, əslində narahatlığa səbəb yoxdur. Yayılan məlumatları, alimlərin araşdırmalarını o qədər də ciddiyə almayın. Ancaq Xəzərdə baş verən hadiseler təkcə bizim Azərbaycanın həyatında hər hansı dəyişikliyə səbəb olmayacaq. Bu dünya üçün çox ciddi bir dəyişiklik ola biləcək. Məhz bu səbəbdən də dünya alimləri Xəzərdə baş verənləri araşdırırlar. Çünki Xəzərdə baş verə biləcək hər hansı dəyişiklik dünya insanının və ümumiyyətlə bəşəriyyətin həyatına təsir eləyə bilər. Bizim bugün verilişimizdə düz 37 ildir ki Xəzəri araşdıran dünyanın ən yaxşı alimlərindən birinin rəyini eşidəcəyik. Qazaxıstana bağlanacağıq. Natalya İvanovna Yevkina Hidrotmet Respublika Dövlət Müəssisəsinin Xəzər Dənizinin Hidrometeoroloji Tədqiqatlar İdarəsinin rəisidir. Для Казахстана проблема колебания уровня очень актуальна. Наша страна, пожалуй, одна из самых уязвимых стран. Почему? Потому что северо-восточная часть Казахстана, это Каспийское море, которое привыкает к берегам Казахстана, она очень мелководная, имеет малые уклоны дна и прилегающие суши. И поэтому как подъем уровня моря, так и падение уровня моря, оно как затапливает огромные территории, так и осушаются большие территории. Кроме того, в связи с падением уровня моря уменьшаются глубины. Там в северо-восточной части средняя глубина составляет 1,5 метра. И, соответственно, во многих точках затруднительно прохождение судов, даже таких небольших. И сейчас вот очень остро стоит вопрос для компании NCOC, которая вот ведет нефтедобычу вот на искусственных островах Кашаган, по доставке своих сотрудников на эти острова, потому что как раз вот нет возможности проехать на судно. И они предлагают, даже вот сейчас этот вопрос обсуждается, о прокладке канала. İzləyicilərimiz üçün Natali xanım söylədiklərini Azərbaycan dilinə tərcümə edək. Deməli, Xəzərdə suyun səviyyəsinin qalxıb enməsi problemi Qazaxıstan üçün olduqca aktualdır. Çünki Xəzərin Qazaxıstan sahillərinə düşən hissəsində dəniz çox dayazdır. Quru hissə ilə dənizin dibi arasında fərq çox deyil. Ona görə də dənizin səviyyəsinin qalxması böyük əraziləri su altında qalmasına səbəb olur. Eyni zamanda düşməsi böyük quru əraziləri meydana gətirir. Suyun səviyyəsinin düşməsi ilə dərinlikdə azalır. Bilirsiniz, Xəzərin şimal-şərqində dənizin dərinliyi orta hesabla 1,5 metrdir. Bu isə bir çox yerlərdə hətta kiçik gəmilərin hərəkətini çətinləşdirir. Hazırda Kaşaqan Süni adasında neft-qaz hasilatı ilə məşğul olan şirkət ciddi problemlə üzləşib. Şirkət öz əməkdaşlarını gəmi ilə lazım olan məntəqəyə çatdırmaqda çətinlik çəkir. İndi onlar bu məqsədlə kanalların çəkilməsini təklif edirlər. Davam edək. Я являюсь начальником управления гидрометеорологических исследований Каспийского моря Республиканского государственного предприятия «Казгидромет». Естественно, эта проблема нас очень волнует, и мы ее тщательно изучаем.
По нашим исследованиям, ну, как и многих других ученых, уровень моря с 2005 года имеет тенденцию к снижению. И вот за этот период он понизился уже почти на 1,5 метра. Естественно, это создало серьезные проблемы для инфраструктуры на Каспии, в Казахстане, ну, например, для работы портов. И вот как известно как бы из истории, из исторических данных, вот достижение отметки минус 28,5 является критической для экосистемы Каспийского моря. А мы знаем, что Северный Каспий – это как бы район для воспроизводства рыбы, и там очень много заповедных зон. Кроме того, вот в Северном Каспии там зимой происходит линька, размножение каспийского тюленя. И вот, естественно, такие колебания, они негативно сказываются. Мы в своих исследованиях, используя метод водного баланса, попытались спрогнозировать, как изменится уровень Каспийского моря в будущем. Я знаю, что вот в последнее время очень активно обсуждаются прогнозы немецких и голландских ученых, которые прогнозируют интенсивное падение уровня Каспийского моря и со временем, собственно говоря, исчезновение части, именно северной части Каспийского моря. Ну, всякое есть мнение, некоторые как бы с критикой относятся, но вот наши исследования, наши прогнозы, они подтверждают то, что со временем как бы северная часть Каспийского моря может исчезнуть. Вот мы разработали свой прогноз, основан на методе водного баланса, используя прогноз, сценарный прогноз изменения климата. Мы рассмотрели два сценарных прогноза. RCP 4,5 и RCP 8,5, то есть умеренного изменения климата и такой критически достаточно суровый прогноз. И мы попытались оценить приток воды по основным водным артериям, но прежде всего это, конечно, Волги, с использованием результатов моделирования Центра климатических исследований США. Там есть такая модель, Model River Transport, которая вот позволила нам оценить, как же изменится приток в Каспийское море по основной водной артерии Волга. И вот наши результаты показали, что уровень моря будет продолжать интенсивно падать. Особенно это проявится после 30-го года. И к 50-му году Северный Каспий очень резко изменит свои очертания. Xanım İfkina bildirir ki, təbii ki, bu problem bizi çox narahat edir. Biz bu sahədə tədqiqatlar aparırıq. Müşahidələrimizə görə 2005-ci ildən başlayaraq Xəzərdə suyun səviyyəsi düşməyə başlayıb. Bu müddət ərzində suyun səviyyəsi 1,5 metr düşüb. Bu, təbii ki, Qazaxıstanda sahilə yani infrastrukturda problemlər yaradıb. Suyun səviyyəsinin mənfi 28,5 metrə qədər düşməsi hövzənin ekosistemi üçün təhlükəlidir. Bilirik ki, Xəzərin şimalında balıqçılıq təsərrüfatları var və burada təbii qoruqlar yerləşir. Xəzər su itisinin nəsil artımına da burada baş verir. Suyun enib qalxması bu heyvanlara mənfi təsir göstərir. Xəzərdə suyun səviyyəsinin intensiv şəkildə düşdüyünü və onun bir hissəsinin, daha dəqiq desək, şimal hissəsinin tamamilə quruyacağını iddia edən Alman və Niderland alimlərinin araşdırmalarının nəticələrini çox son vaxtlar ciddi müzakirə edirlər. Bu məsələyə münasibətdə fikirlər haçalanır, amma bizim tədqiqatlar həmin iddiaların doğru olduğunu təsdiqləyir. Yəni, zaman gələr və Xəzərin şimal hissəsi tamamilə quruya bilər. Biz su balansına əsaslanaraq Xəzərin gələcəyi ilə bağlı öz proqnozlarımızı hazırlamışıq. İqlim dəyişikliyini nəzərə almaqla hadisələrin gedişatı ilə bağlı iki ssenari variantını hazırlamışıq. Biri mötədil iqlim dəyişikliyi, ikincisi isə kəskin iqlim dəyişikliyi ilə bağlıdır. Biz modelləşdirmə yolu ilə Xəzəri qidalandıran əsas su arteriyalarının ilk növbədə Volqa çayından axıb gələn su kütlələrinin
həcmini qiymətləndirmişik. Bunu Amerika Birləşmiş Ştatlarının İqlim Tədqiqatları Mərkəzinin araşdırmalarına əsasən etmişik. Araşdırmalarımızın nəticəsi göstərir ki, Xəzərdə suyun səviyyəsi intensiv olaraq düşməkdə davam edəcək və bu özünü 30-cu ildən sonra daha çox göstərəcək. 2050-ci ildə isə Xəzər dənizinin şimal hissəsi öz görkəmini nəzərə çarpacaq dərəcədə dəyişəcək. Statın sonu. 2050-ci ildə Xəzər dənizinin şimal hissəsi öz görkəmini dəyişəcək, deyir alim. İstəyərdik ki, Xəzər Universitetinin Coğrafiya və Ətraf Mühit Departamenti müdürü su üzrə mütəxəssisi Rövşən Abbasovla davam edək. Rövşən müəllim, ümumiyyətlə deyilən fikirlərə və Natalya xanımın fikrinə münasibətiniz ümumi olaraq buyurun. Çox sağ olun, çox təşəkkür edirəm. Əslində, bir hidroloq kimi bu məsələlərdən danışanda mənim də ağlıma gələn ilkin olaraq su balansı olur. Və bayaq Ramiz müəllim çox doğru olaraq bir məsələni vurğuladı, adaptasiya məsələsini. Adaptasiya qaçılmazdır, adaptasiya olmalıdır. Son 50 ildə demə, dünyada qapalı göllər var. Tək Xəzər deyil, Araldır, Çad gölüdür, Viktoriya gölüdür. Bunların səviyyəsi daim artıb azalır. Bu, periodiklik müşahidə olunur. Amma son 50 ildə sanki bu göllərin hamısının ərazisi get-gedə kiçilir. Məsələn, Afrikada olan Çad gölü, əgər o öz sahəsini çox sürətlə artıb azaldırdısa, artıq demək olar ki, qurmaq üzrədir. Aral gölü. Aral gölü niyə quruyubdu? Təbii ki, artıq su götürmələrin hesabına quruyubdu. Bəli, o insan fəaliyyətinin işidir. Amma mənim əlimdə, bayaq siz bunu, Azərbaycan alimlərinin də burada böyük əməkləri var. Bizim deməli çox tanış olmaq istəyirik. Çox mötəbər informasiyadır. Bizim Milli İqlim Mərkəzi var, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin və Milli İqlim Mərkəzinin araşdırmaları var. Onların iki milli iqlim məlumatları var. İkinci və üçüncü iqlim məlumatları. Xüsusilə ikinci iqlim məlumatlarında burada göstərilir ki, deməli 2021, 2050-ci və 2050-ci, 2100-cü illər üçün proqnozlar var. Birbaşa bu Xəzərin səviyyəsi ilə bağlı olmasa da, Xəzər regionunda, xüsusilə Azərbaycanda, atmosfer yağıntılarının azalacağını və Xəzərə tökülən çayların suyunun azalacağını göstərir. Bu araşdırma da çox kifayət qədər mötəbərdir, modellərə əsaslanıbdır, bu araşdırma aparılıbdır və mən vaxtilə bu araşdırmaların bir hissəsində də iştirak eləmişəm. Yəni biz də dünya alimləri ilə razılaşırıq bu mövzuda. Təbii, bu birbaşa Xəzərin səviyyəsi olmasa da, amma Azərbaycan ərazisində və bütün Xəzər regionunda da burada qeyd olunubdur ki, atmosfer yağıntılarının azalması və çay axımının kəskin azalması baş verəcək. Eyni ilə mənim üçün çox maraqlı oldu. Mən Qazaxıstan Respublikasının milli iqlim məlumatlarını tapdım. Eyni fikirlər burada təkrar olunur. Rusiyada bir qədər fərqlidir. Məsələn, Rusiyanın milli iqlim məlumatlarında göstərilir ki, Volqa çayının suyu artacaq. Bu, Ramiz müəllimin fikrini bir qədər dəstəkləyir ki, gələcəkdə bu artım yenidən Xəzərin səviyyəsini artmasına səbəb. Yəni, bu cürə çoxunluqla isə əlbəttə ki, vəziyyət o qədər də ürəkaçan deyil və bu düşmənin davam etməsi çox mümkündür ki, olsun. Yəni, belə deyək. Və bu, indi Azərbaycanda nə baş verir? Əlbəttə ki, Xəzərə tökülən əsas çay axımını Volqa təşkil edir. 80% Volqanın hesabınadır. Amma, indi gəlin, görək, bizdə nə baş verir? Məsələn, Kür hövzəsində nə baş verir? Kür çayının axımı sürətlə azalmaqdadır. Çox sürətlə azalıbdır. Əvvəla, bizdə transsərhət axım azalıbdır. Həm Gürcüstanda, həm Türkiyədə iri su anbarları dikilir. Bizə Azərbaycan Respublikasına əvvəlki kimi su gəlmir. Həm də Araz çayı vasitəsilə əvvəlki kimi su gəlmir. Bu birinci təsir. İkincisi, bizim özümüzdə tələbat artıb. 10 milyon əhali, bu 10 milyon əhali və 1 milyon 200 min hektardan son 10 ildə 1 milyon 700 min hektara gedibdir. Bizim suvarılan ərazilərin deməli, ümumi sahəsi. Azərbaycan yaxın ölkələrin əsas kənd təsərrüfat məhsullarının ixracatçısına çevrilibdir. Bəlkə də bu o qədər və bu gələcəkdə də davam edəcək. Yəni ki, suvarma suyuna tələbat sürətlə artmaqdadır. Və biz, həm mən burada Rasim müəllim də dedi, deməli, Ramiz müəllim də dedi, çox güclü adaptasiya məsələlərinə, uyğunlaşma məsələlərinə baxmalıyıq ki, biz təcili suya qənaət etməliyik, öz gücümüz çatan səviyyədə su itkilərini azaltmalıyıq. Su itkiləri kənd təsərrüfatında, deməli, Statistika Komitəsinin rəsmi məlumatına görə 50%-ə qədər çatır. Və
veyahut Bakıda içməli suda itki 40%-dən çox təşkil edir. Bunları azaltmalıyıq. Yəni bu proqnozları belə deyək, indi Hollandiya alimlərində bir qədər nəzərə almaq lazımdır təbii ki. Bir dənə o deməli 2100-cü il üçün xəritə veriblər. Ona baxanda görünür ki, bəlkə də Rusiya və Qazaxıstanı daha çox bu məsələni narahat etməlidir, nəinki Azərbaycanı. Amma bizdə də təbii ki, bu problem olacaq. Çünki Rusiya və Qazaxıstan sahilləri çox, mən deyim ki, piyada gəzmək olar. Böyük əraziləri 1 metr yarım, biraz boyu hündür olan adam o əraziləri piyada gəzə bilər. Yəni ki, bir yerdən o biri tərəfə keçə bilər. Əlavəniz var idi, Elçin müəllim deyəsən? Volqanın suyu çoxala bilərmi? Sırf o... Siz özünüz görürsünüz ki, hər bir məntiqlə düşünən adam başa düşür ki, Qazaxıstan alimləri deyir ki, su azalacaq. Azərbaycan alimləri deyəcək, su azalacaq. Ruslar deyir ki, bilirsiniz, Volqada suyun həcmi artacaq. Volqada Xəzərin az qalıb 90% suyunu verir. Yaxşı, burada nə məntiq var? 85%. Nə qədər? 85%. Hə, yaxın dedim. Görürsünüz də Novqat dedim. Mən heç mütəxəssis deyiləm, hidroloq deyiləm. Mən başa düşürəm də, bu Volqa çayı, Volqa çayıdır. Yəni, bax, bu cür ziddiyyətləri görə-görə siz necə nəticə çıxardırsınız? Elçin müəllim. Volqa çayında su artacaq, deməli, Xəzər azalmayacaq. Siz niyə almanların, hollandların, qazaxların, azərbaycanların proqnozunu yox, rusların proqnozundan yapışdınız? İndi mən sizə deyim onların metodikası çox köhnədir. Ola bilər, hamısı Xəzərə fokuslanıb deyə. Burada Volqaya da fokuslanmaq lazımdır. Bəlkə Volqada proseslər başqa şəkildir. Volqa rusların ölkəsidir, nə qollandların, nə almanların. Volqanı rus kimi tanıyan adam yoxdur. Elə də Kürü biz tanıyırıq. Uralı, misal üçün Qazaxdan. Bu Rus özü çayını öyrənib, deyir ki, bunun suyu artacaq. Amma sizə deyim ki, bax, bir də deyirəm, bu dünya səviyyəsində baxın, Hollandların, İngilislərin bu cür proqnozları çox olur. Və heç vaxtı, heç yox, heç də həmişə düz çıxmır. Çünki onun proqnozların verilmə səbəbləri var. Bəzən onları siyasi məqsədlə verirlər. Bəzən onları tamam, sizin heç ağınıza gəlməyən məqsədlərlə verirlər o proqnozları. Mən özüm ekologiyanı Holland dərsliyi ilə keçirəm, Bakı mühəndis üzvünə. Mən o Holland dərslikləri necə qurulub, necə yazılıb bilirəm, görürəm. Orada çox maraqlı belə momentlər var ki, sizin üçün bu çox qeyri-adi görsənər. Yox, mənim üçün qeyri-adi görsənməz. Amma ziddiyyət görmürsünüz də, Rusiyada su artır, bir neçə ziddiyyət yoxdur, Xəzər qurumalıdır. Bunu necə siz deyə bilirsiniz? Siz məntiqlə düşünən adam gərək belə nəticə çıxartmasın. Niyə siz Hollanda inanırsınız, Rusa inanmırsınız? Halbuki Volqa Rusiyadan keçir, Hollandiyadan keçmir və Rus alimi təbii ki, Volqanı daha yaxşı bilir. Səbəbi açıqladır Rövşən müəllim ki, onların buyurun... Bəli, Ruslar yalnız statistik üsullarla tədqiqat aparıblar. Su balansını nəzərə almaq üçün onların əlində kifayət qədər model məlumatları yoxdur. İkinci bir tərəfdən Elçin müəllim, siz deyirsiniz, bunlar siyasi məqsəddir. Şəxsən mən sizinlə heç razı deyiləm. Yəni, iqlim Azərbaycan ən azından... Məcbur eləməyim, mən sizə deyim ki, nə Rusiyada, nə Qazaxıstanda dünya miqyaslı iqlimin proqnozunu verə bilən bir alim. Ramiz müəllim, davam edəcəyik Rusiya ilə birbaşa bağlanırıq Skype bağlantısında. Bizimlə Skype bağlantısında Rusiya Dövlət Hidrometeorologiya Universitetinin profesoru Valeri Nikolayeviç Malinindir. Valeri Nikolayeviç, здравствуйте. Здравствуйте, рад вас слышать, дорогие друзья из Азербайджана. Спасибо, взаимно. Валерий Николаевич, сразу приступим к вопросу. Мы обсуждаем Каспий, естественно, сегодня у нас в студии. В чем причина снижения уровня воды в Каспийском море? Есть ли в России научные исследования по этому поводу? Есть ли шансы в будущем, что уровень может подняться благодаря реке Волга? Прошу вас. Да, действительно, исследование Каспия занимаются очень многие коллективы в России. Вот. Но однозначного мнения до сих пор нет о причинах длительных однонаправленных изменений уровня Каспия. И, к сожалению, вот это основная проблема. Но, тем не менее, в общем-то, понятно, что главная причина – это водный баланс. Как вы уже правильно сказали, это речной сток, ну и плюс еще составляющие испарения и осадки. В принципе, именно они и формируют такие длительные изменения уровня моря. Вот, но мы знаем, что вот эти изменения уровня вносила Волга. Приписывала 5-68% изменчивости.
Вот. И, значит, существенно меньше вклад был разности испарения минус осадки. Так называемое эффективное испарение. Это порядка 30 с небольшим процентов. Более того, изменчивость вот этой величины испарения минус осадки в основном концентрировались в области белого шума, то есть не имели влияния на направленные длительные изменения Каспия. Но ситуация резко изменилась в конце столетия, то есть 90-е годы, когда началось глобальное потепление, у нас начала повышаться глобальная температура воздуха, в том числе на Каспии, и у нас стало значительно быстрее расти испарение. И вот за счет испарения у нас произошли принципиальные изменения. С 1996 года уровень Каспия стал падать со скоростью 6,7 мм в год. Это много. И в настоящее время он находится примерно на отметке минус 28,5 метра. Значит, вот хочу специально сказать, чтобы вы понимали. Вот если он опустится ниже 29 метров, да, то это будет катастрофа для Каспия. Почему? Ну, потому что у нас все эти нерестилища, которые находятся на мелководье, в северной части, они осушатся, и, соответственно, все ценные породы рыб не смогут там нереститься. Но вы сами понимаете, именно вот эти ценные породы рыб – это очень важное как раз богатство Каспийского моря. И если вы помните, опять же, вот я вижу, тут в студии сидят уже немолодые люди, советские времена. Вот, в 70-е годы была подобная история, помните, наверное, да? У нас в 78 году был действительно уровень Каспия на низшей отметке минус 29 метров. Вот. Ну а дальше он пошел кверху. Значит, там дело в том, что это как раз связано с увлажнением Волги. То есть у нас Волга резко повысилась, сток Волги, и поэтому уровень стал повышаться. Но перед этим несколько лет подряд были разговоры о повороте стока северных рек в бассейн Волги для того, чтобы уровень перестал, так сказать, понижаться. И вот это была такая очень мощная эпопея, которую, в конце концов, потом прекратили, но, тем не менее, вот это было. А самое важное, что сейчас вот о том, что может произойти катастрофа на Каспии, все молчат, об этом никто не говорит. Это самое ужасное. Валерий Николаевич, можете сказать, вот сток северных рек к реке Волга и, в принципе, увлажнение Волги спасет ли нас от катастрофы? И вообще теоретически увлажнение Волги возможно природным или искусственным образом? Да, значит, это вполне возможно в том случае, если у нас опять увлажнение, так сказать, повысится в бассейне Волги. Но, к сожалению, пока таких сведений нет. Более реальным все-таки будет то, что будет увеличиваться испарение с акватории моря. А вот это как раз плохой признак. Это как раз свидетельствует о том, что уровень будет дальше падать. Более того, по климатическим моделям, сейчас же много климатических моделей, вот есть такие климатические модели, которые показывают, что к 2100 году уровень может упасть на 9-18 метров. Вы представляете? На 9-18 метров. Вот да, такие прогнозы есть. Потому что если это произойдет, ну вы сами понимаете, во что это выльется. Это примерно четверть моря станет сухой. Вот. И вообще, так сказать, я даже не берусь говорить о тех многомиллиардных убытках, которые тогда произойдут в экономике стран, которые находятся на побережье Каспийского моря. Спасибо большое, Валерий Николаевич Малинин, Русия Дөвләт Гидрометеорология университетінің профессоры. Біз емле скайп бағлансындайды. Русияда сырф хазар дәнізі үзіре сайлып сечілен алимлерден еді Валерий Николаевич. Мен оның дедіклеріні изләйчілеріміз үшін там шекілде тәрджіме едебілмейцем, ама мәғз етібарыйла яғын ки анлата біләчейік фікірімізі. Демәлі, Kazakistan həmkarıyla demək olar ki, Valeri Nikolayiç razıdır və yaxud bizimlə telefonla bağlanan xanımlar razıdır. Nədən buxarlanmağın çoxalmasına? Buxarlanmağın çoxalmasına səbəblərdən birini gətirir. Ümumiyyətlə, ümumiləşdirsək, razıdır ki, həqiqətən də suyun səviyyəsi enir, amma bunun çıxış yolu var. Çıxış yolu odur ki, Volga çayının 80-85% Xəzər dənizinə axan çayın
çoxalması, axınının çoxalması gerekti. Onu süni yollarla etmək planı olubmuş anladığım qədərisiylə. Şimal çaylarının Volga çayına birləşdirib müəyyən qollarla Volga çayının axınını çoxaltmaq istəyirdi. Amma Valeri Nikolayev üçün bir ümid verici bir məqama toxundu ki, müəllimlərə də müraciət etdi ki, 78-ci ildə, 70-ci illərdə buna oxşar bir problem olubmuş, sən demə, Xəzər ətrafı ölkələr belə bir problemlə qarşılaşıb, o vaxtda səviyyə enib, amma birdən-birə Volqa çayının axının çoxalması ilə bu problem aradan qaldırılıb. Amma bu o demək deyil ki, Valeri Nikolayev söylüyor ki, biz indi rahat olmalıyıq və onu da təəccübləndirən məqam ondan ibarətdir ki, mən də deyir, başa düşmürəm, niyə görə Xəzər haqqında hələ heç kim danışmır. Çox güman ki, ümumiyyətlə, regional olaraq bu problemi gündəmə gətirmək lazımdır, Valeri Nikolayevç deyir. Ola bilsin ki, 70-ci il senarisi təkrarlanmasın. Amma ola bilsin, təkrarlansın. Bu qədər. Buyurun, buyurun, Ramiz Məhv, sizdə qalmışdım. Elə birinci, Malinin yaxşı mütəxəssisdir. Biz birbirimizi yaxşı tanıyırıq. O, həm Qazaxıstan tərəfə, həm də Malinin özü danışır ancaq səhvdən buxarlanmanı. Və deyir ki, buxarlanma çoxaldı, ona görə səviyyə güclü sürətdə aşağı düşdü. Bu Volqa niyə yaddan çıxardı? Volqanı da suya salıb axı. Yəni, burada artıq bir tərəfli baxış var, nəzəriyyənin əsası tam deyil. Niyəcə, bəyək söhbət düşdü ki, Rus mu, Qazaxıstan mı, Alman mı, kim? Bilirsinizmi, iqlimin qlobal modelləri var, bir də regional modelləri var. Bunu Rus alimləri işləmək iqtidarında deyirlər. Onların buna imkanları yoxdur. Qazaxıstan isə üstəlik, biz də təqribən onların səviyyəsindəyik. Bunu Dünya Proqnozlar Mərkəzləri var. Birincisi Avstriyada yerləşir. BMT-nin onun ətraf mülk proqramı çərçivəsində milyardlarla vəsait var bu işə. İBİQ-nin proqnozunu işləmək. Onların proqnozu nə deyir? Onların proqnozu nədir? Onların proqnozuna gəlirəm. Onların proqnozuna görə, demək, bu gələcəkdə arid ərazilərdə, yəni quraq ərazilərdə yağıntının miqdarı bir az azalacaq. Hansı ki, Azərbaycan ərazisində biz arid əraziyik, artıq bunlar azalıbdır, bu faktdır. Nəm ərazilərdə, rütubətli ərazilərdə, hansı ki, Volqanın həvzəsi rütubətli sayılır, yağıntının miqdarı bir az da çoxalacaq. Yəni, Volqanın suyu əslində çoxalmalıdır. Ola bilər ki, bir, iki il, üç il belə ekstremal hal olsun, Volqanın suyunun indikindən iki dəfə az olduğu vaxtlar olubdur. 140 kub kilometrə qədər inibdi. 300 kub kilometrdən 140 kub kilometrə inibdi. Belə hallar olubdur. Amma sonra bərpa olunub. Qaldı 18 metr... 18 metr aşağı düşməsinə. 28.5 kritik dərəcə. Mən o fikirə inana bilmərəm. Niyə? Ona görə ki, hər tərəf bir məqam var. Xəzər dənizinin cazibə səviyyəsi deyilirlər. Fikir verir cümləyə. Xəzər dənizinin cazibə səviyyəsi. Nə deməkdir bu? Dəniz çox qalxanda, səviyyə yuxarı qalxanda, onun səthi çoxalır. Buxarlanma səthi çoxalır da, təbii ki. Özü də o ərazilər çoxalır ki, oradan buxarlanma daha intensiv gedir. Məsələ, şimal-şərqi Qazaxıstandan bu tərəflərdə daha güclü intensiv gedir buxarlanma. Nə qədər artırsa da, o qədər çox buxarlanır, geri dartır bunu. İndi təsəvvür edir ki, əksinə, Xəzər dənizinin suyunun miqdarı azalır, buxarlanma səth daralır. Buxarlanmanın miqdarı azalır. Əgər biz Volqanın suyunun dəyişməsəyiz, elə Xəzərin buxarlanma hesabına öz səviyyəsini regulyasiya edir. Öz-özünü nizamlayır, bilirsinizmi? Yəni, cazibə səviyyəsi o səviyyədir ki, elə mənfi 28 metr. Əgər siz o tarixi dövrdə nə qədər mənfi 28-də olub, mənə qədər mənfi 25-də olub, baxsanız hallarına, görəcəksiniz ki, 97% hallarda
Səviyyə ilə mənfi 28'in üstündədir. Ramiz mən bir problem var. O zamanlar global istiləşmə deyilən bir anlayış yoxuydu. O cəmiyyəti. Axı bu faktları dəyişdirə bilmirsiniz. Səthdə buxarlanmanı dəyişdirə bilmirsiniz. Biz istəyərdik ki, studiyamızdakı digər qonağımızın da məsələyə münasibətini öyrənək. Sokarın mətbuat katibi İbrahim Əhmədov studiyamızdadır. İbrahim müəllim, alimlərin fikirləri ilə razı olduq. Razı olmadığımız məqamlar da oldu. İddiaları dinlədik və reallığı da görürük. Və Xəzərdə baş verənlər və baş verəcəklər, bütün proqnozlar sizin işinizə necə təsir eləyir? Gələcək üçün hər hansı bir risklər varmı? Biz burada iki fərqli yanaşma tərzini gördük və ümumiyyətlə iqlim dəyişikliyinə bağlı dünyada iki fərqli baxış var. Biri budur ki, iqlim dəyişikliyi çox mənfi bir şeydir. Bu antropogen təsirlər altında baş verir və bəşəriyyətin yaşayışını yaxın zamanda yəqin ki, qeyri-mümkün edə bilər. Yəni, böyük problemlər, böyük fəsadlar gətirə bilən bir prosesdir. Digər tərəfdən isə bəzilər düşünürlər ki, burada deyək belə qeyri-adi bir şey yoxdur, loru dillə desək. Çünki keçmişdə də dünyada temperatur səviyyəsi artıb. Elə bir dövrlər olub ki, məsələn, bugünkü orta statistik temperaturdan məsələn 7 dərəcə, 9 dərəcə yüksək olub. Deyək belə dinozavrların yaşadığı dövrlərdə və yer kürəsində indikindən də çox biomüxtəliflik də olub, canlılar da yaşayıblar, heç bir problem olmayıb. İndi düzdə o vaxt yaşayan canlılar, insanlar da dinozavrlar olublar da, amma hər halda bu pozisiyayla da müəyyən qədər, bu yanaşmayla da müəyyən qədər yarazlaşmaq olar ki, bəli, bir neçə dərəcə temperaturun artması bəşəriyyətin yox olması demək deyil də və hətta bəzi ölkələr deyilə ki, bizim üçün bəlkə daha rahat olur, məsələn, Rusiyanın özü üçün. Orada çox soyuq bölgələr var, həmin bölgələrin yaşayışı, həmin bölgələrdə yaşayış asanlaşa bilər, amma bəzi ölkələr üçün çətinləşə bilər. Deyirlər ki, məsələn, Səudi Ərəbistanda bir neçə on illikdən sonra yaşayış qeyri-mümkün ola bilər. Fəsadlar qaçılmaz. Azərbaycanda da yəni fəsadlar o dərəcədə böyük olacaq ki, orada yəni, hərarətin təsirindən, şiddətindən yaşamaq mümkünsüz olacaqdır. Azərbaycan özündə də biz bugün eşitdik və bu hamıya məlum olan faktdır ki, şirin su ehtiyatları məhduddur və bunların qlobal istiləşmə bunların azalmasına gətirib çıxarır. Sokarın bir neft və qaz şirkəti, enerji şirkəti olaraq bu məsələyə yanaşması daha çox ətraf mühitin qorunmasını və qlobal istiləşməni əngəlləmək istəyənlərin mövqeyinə daha yaxındır, mən deyərdim. Və bu istiqamətdə biz sistemli tədbirlər görürük. Ayrıca Xəzər dənizi ilə bağlı bizim bir strategiyamız olmasa da, ümumilikdə ekoloji məsələlərlə bağlı strategiyamız var. Və başqa, yəni deyək belə, bu birbaşa o, bizim Xəzərdə dənizin tükənməz, yəni azalmasına, Xəzər dənizdə suyun azalmasına gətirib çıxaran amil olmasa da Sokarın fəaliyyəti, amma dolayısıyla müxtəlif antropogen fəaliyyətlər, o cümlədən neft çıxarma prosesində, qaz çıxma prosesində baş verə biləcək təsirlərin azaldılması istiqamətində məqsəd yönlü işlər görülür. Və əlbəttə ki, bu prosesdə bizim işimizə də müəyyən qədər mənfi təsirlər də göstərə bilər. İlk növbədə biz nə edirik? Biz həmkarlarla birlikdə, yəni bunu Elmlər Akademiyası ilə əməkdaşlıq mövcuddur, Ekologiya Nazirliyi ilə əməkdaşlıq mövcuddur. Suyu monitoringlərini aparırıq. Düzdür, dedim ki, burada iki baxış mövcuddur. Bir nəzər nöqtəsi deyil ki, suyun azalması, çoxalması və s. orada baş verən, Xəzərin dənizin dibində baş verən tektonik proseslərlə əlaqəlidir. Məsələn, yəni, bunun o qədər də istiləşmə aidiyyəti yoxdur. Digər baxış nöqtəsi deyil ki, əsas səbəb burada məhz qlobal istiləşmədir. Necə bunu müəyyən edə bilərik? Yəqin ki, suyun tərkibini analiz etməklə də. Əgər mən bunu özüm üçün belə təsəvvür edirəm, əgər biz bir vedrəyə məsələn müəyyən qədər duz töksək, qarışdırsaq,
onun mən duzluğu səviyyəsi olardı. Dadına baxsaq onu duyarıq, hiss edərik. Əgər bu vedrənin məsələn yarısını, o vedrədəki suyun yarısını töksək, duzluq səviyyəsi eyni şəkildə qalacaq, düzdür. Amma əgər onu biz buxarlasaq yarısını, onda iki dəfə artardı. İndi burada da təkcə duz deyil, müxtəlif, məsələn, başqa maddələr var, ağır metalların nisbəti var və s. var. Yəni, Xəzər dənizində yaşayan canlıların yaşayışına təsir edə biləcək maddələr, bunların nisbəti necə dəyişir? Bunu analiz edirik və prinsipcə biz düşünürük ki, əlbəttə burada qlobal istiləşmənin də müəyyən qədər təsiri var. Konkret olaraq bizim əməliyyatlarımıza, mən belə deyim də, çox da böyük bir təsiri olmayıb, müqayisəli mənada desək, yəni kifayət qədər təsir olub da, amma faciə deyil hazırda hələlik bizim üçün. Hər bir halda təsir eləyib. Müəyyən təsiri var. Misal üçün, əsas təsir, yəni praktiki gördüyümüz əsas təsir nədir? Bizim neft çıxarmanın əsas hissəsi və qaz çıxarmanın həmçinin əsas hissəsi bugün dənizdədir. Çox neftimizin və qazın çox cüzi bir hissəsi qurudakı yataqlardan çıxır və dənizdə neft və qazı çıxarmaq üçün biz platformalardan istifadə edirik. Dayaq sulu hissədə daha çox estakadalardan istifadə olunur. Bax, Qazaxıstanda o problemi dilə gətirdilər də, o problem bizdə ona görə yoxdur ki, biz Sovet dövründə burada estakadalar şəbəkəsi quraşdırılmışdı Azərbaycanda və Azərbaycan bu baxımdan bəlkə də unikal ölkədir. Bu Sovet dövrünün bir qalığıdır, bir mirasıdır. Bugün artıq o qədər rentabil deyil, amma o dövrdə yəni bu məsələ, yəni bu üsul, üstünlük təşkil edirdi. Əsasən, estakadla, yəni körpülər şəbəkələrini belə sahildən, dənizə doğru dayaq sulu hissələrdə tikirlər və oradan elə neft çıxarırdılar. Ancaq bugün çıxarılan neft və qazın əsas hissəsi artıq və yeni yataqların əsas hissəsi artıq dənizin dərin sulu hissəsindədir. Orada dənizin dərinliyi məsələn 100 metr, 150 metr, 300 metrə qədər olur və əlbəttə ki, bu dərinlikdə artıq möhkəm platformalar quraşdırılmalıdır, dərin sulu platformalar quraşdırılır və platformalara neftçilərin gediş-gəlişi təmin olunmalıdır. Bu da necə olur? Məsələn, neft daşlarında əgər minlərlə adam işləyirsə, bunların hamısını helikopterindən aparmaq mümkün deyil. Böyük hissəsi gəmi ilə gedir. Gəmi ilə gedəndə gəmilər üçün orada yanalma meydançaları var. Onlar müəyyən dəniz səviyyəsinə hesablanıb və dənizin səviyyəsi dəyişdikcə onları da gərək dəyişəsin. Beləliklə, məsələn, mən o son 10 ildə bizdə ümumilikdə dənizdə 842 meydançamız, gəmi üçün yanalma meydançamız və buna oxşar deyək, belə, infrastrukturumuz var. Bunlardan 235-i tam olaraq dəyişir. Yəni, təxminən 30%-ni dəyişmişik və buna çəkilən xərcdə haradasa 30 milyon manat civarında olub da. Ola bilər ki, indi hamısı da sırf dənizə görə deyil də, yəni o təbii köhnəlməsi, paslanması və s. kimi proses, korroziya prosesləri olub. Bu da səbəb ola bilər, amma deyək bilər, o da əsas səbəb məhz dənizin səviyyəsinin dəyişməsidir ki, bu da müəyyən qədər xərclərə səbəb olub. Düzdür, 30 milyon, yəni hər il milyardlarla dövriyyəsi olan bir şirkət üçün böyük bir rəqəm görünməyə də bilər, amma başqa təsirlər də ola bilər. Biz Xəzər dənizindən suyu götürürük müxtəlif soyutma işləri üçün. Orada müəyyən çətinliklər yarana bilər, əlavə xərclərə ehtiyac yarana bilər. Həm də əsas qayğımız nədir? Bizim bir neft şirkəti olaraq bir növ antropogen təsirləri əsas yaradıcılarından biriyik də, belə neft şirkətləri bu cür məşhurdurlar. Xüsusi həssaslığımız var məsələyə, yəni öhdəliyimizi hiss edirik, sosial öhdəliyimizi. Yəni, əgər biz ətraf mühitdə nə qədərsə, zərrə qədər təsir göstərsək də, bunun qat-qat əvəzini verməliyik. Bu cür biz yanaşıq məsələyə. Məsələn, hər il biz Azərbaycanda ən azı 100 min ağac əkirik. Bilmirəm, bunu çoxlar bilmir. Abşeron yarımadasında hər il 100 min ağac Sokat tərəfindən təkcə əkilir. O keçmiş dövrdə, Sovet dövründə, Çar Rusiyası dövründə neftlə çirkləmiş ərazilər var. O vaxt insanlar ekoloji məsələlərə o qədər də diqqət yetirmirdilər. Bunların böyük bir hissəsi təmizlənib və təmizlənmə işləri davam etdirilir. Kultivasiyası gedir. Adicə, məsələn, hər kəsin gördüyü, gözü qabağında olduğu necə deyərlər? Bibi Heybətdə əvvəl vəziyyət necə idi, görübsünüz. Hər yer neft gölməçələri idi. Bugün isə hər yer artıq yaşıllıqdır, parklar salınıb. Lay suları təmizlənir.
Lay suları neftlə birlikdə çıxan sulardır. Neftlə qarışıq olur. Neft ayrılır. Sonra həmin sular əvvəllər Sovet dövründə bunlar dənizə tökülürdü. Bu gün də Xəzər dənizində bəzi şirkətlər o suları dənizə tökürlər. Və əgər Xəzər dənizində suyun səviyyəsi azalırsa, nə qədər çox zərərli qatqıları olarsa, onda duruluğu bir o qədər də azalır da başa düşür. Yəni bunları daha da çox azaltmaq lazımdır. İkinci zərbəni almış olur. Heç olmasa duruluğu müəyyən qədər quruyaqda suyun. O Sokar ona görə artıq Aznet İstisalat Birliyi bizim əsas hasilatçımızdır. Dənizə ümumiyyətlə lay sularını axıtmır. Lay sularını biz təmizləyirik və sonra onları xüsusi quyularla təkrar laylara vururuq ki, laylarda təzyiq bunun vasitəsilə təmin olunsun və neft çıxarma mümkün olsun. Çünki köynələn yataqlarda gərək təzyiq olsun ki, neft çıxa bilsin. Bax, bu bizim Xəzər dənizində suyun azalmasına, həm gətirib çıxaran səbəblərin qarşına alınmasına verdiyimiz töhfələrdir və həm də bu prosesin fəsadlarının azaldılması üçün gördüyümüz işlərdir. Yəni, dediyim ki, fəsadları budur ki, su azalarsa, suyun keyfiyyəti də azalır, yəni duruluğu da azalır. Yəni, bunu biz elə etməliyik ki, daha az atqılar olsun Xəzər dənizinə, insanlar dənizi belə deyək, daha az zibilləsinlər. Və hamımız buna məncə töhfə verməliyik. Başda böyük şirkətlər olmaqla, ancaq hər birimizin də özəl şəxsi məsuliyyəti də var. Bunu dərk etməliyik. Bəli, təşəkkür edirik. Sokarın mövqeyini dinlədik. Sokarın iş prinsipinə hələlik ciddi təsir göstərmir Xəzərdə dəniz suyunun azalması, amma təsir göstərərsə, tədbirli davranacaq şirkət çox güman ki. Bakı Beynəlxalq Dəniz Ticarət Limanında qısa bir mövqeyi var, onu da səsləndirmək istəyirik. Deməli, onlar bildirirlər ki, Xəzər dənizinin suyunun indiki səviyyədə azalması Bakı limanının fəaliyyətinə hələ ki, heç bir mənfi təsir göstərmir. Amma azalma səviyyəsi çox olarsa, təbii ki, fəaliyyətlərinə mənfi təsir göstərəcək və ərazidə əlavə qazma işlərinin görülməsinə ehtiyac yaranacaq. Rasim əlim, suyun səviyyəsinin aşağı düşməsinin yaratdığı fəsadlardan danışırıq ki, nələr ola bilər. Biz biraz öncə şimal sahilləri ilə bağlı danışdıq. Sizin proqnozlar nə deyir? Xəzəryani ölkələrin hamısı eyni çətinliklə üz-üzə qalacaq, eyni zərəri görəcək, yoxsa biz burada sıralaya bilərik. Sizin proqnozlara görə ən çox zərəri görən və əksinə, daha xeyirli çıxan ölkələr hansılar olacaq? Ümumiyyətlə, Xəzər dənizini deyəndə bu nə Azərbaycanın, nə də İranın, nə də digər Xəzərin ölkəni deyil. Buna regional yanaşmaq lazımdır. Çünki Xəzər dənizində hər hansı bir fəsad, o cümlənin ekoloji, ekosisteminə hər hansı bir mənfi təsir o bütün ölkələrə aid olacaq. Hansı sahildən bunun olmasına asılı olmayaraq. İnfrastruktur nöqtəzəndən sözsüz ki, şimal və şimal şərq tərəf daha həm bayaq Qazaxstandan qoşulan və Rusiyadan qoşulan bizim əmkarlarımız da bunu dedi. Sahil xəttinin, deyək, coğrafiyasına asılı olaraq Xəzər dənizinin 1 metrə artması Azərbaycanda bəzi yerlərdə 3-5-10 metr dənizi sahilə qədər gətirirsə, Qazaxstanda bu 30 kilometr ola bilər. Təsəvvür edirsiniz, bizdə heç onu hiss etməyə bilərik. Bulvarda sadəcə olaraq bir az su qalxacaq. Amma orada 30 kilometr. O cümlədən, misal üçün, şimal, bizim Azərbaycan ərazisində, bizim sektorda 1020 metr dərinlik var. Yəni, maksimal dərinlik Azərbaycan ərazisindədir. Amma şimalı Xəzərin orta dərinliyi 5 metrdir. Təsəvvür edirsiniz, biz burada hansı rəqəmlərdən danışırıq? 5 metr o düşəndən sonra bayaq səsləndirildi. Xəzərin müəyyən səsi olmayacaq. Sözsüz ki, çaylara kürləməyə gedən balıqlar çaylardan, dənizdən çaya keçmək imkanları olmayacaq. Şimalı Xəzərdə balalayan endemik Xəzər su itisi ilə bağlı problemlər yaranacaq. Ümumiyyətlə, Xəzər dənizinin, ümumiyyətlə, istənilən ekosisteminin dəki dəyişikliklər canlılar üçün stresdir. Yəni ki, heç kəs deməz ki, yəni ki, Xəzərin hər hansı bir sahəsi quruyursa, orada müəyyən zooplankton, fitoplankton, müəyyən canlılar, xırda, iri, balıqlar, digər deyək sistem iştirakçıları var. Onların deməli arealları dəyişir.
O burada yaşayırdı. İndisə burada su yoxdur. Deməli, o gedir o bir tərəfə. Uzağa gedir. Onun üçün stresdə o mənada ki, ora örgəşməyib. Ora örgəşməlidir. Bayaq siz dediniz ki, temperatur dəyişməsi çox olub. Əlbəttə, bir neçə buzlaq dövrü olub. Yəni, aşağı düşübdü, qalxıbdı, aşağı düşübdü. Yəni, isti olubdu, soyuq olubdu. Bütün dünya belə olubdu gəlib. Amma ki, indiki fərq ondan ibarətdir ki, dəyişmə tempi çoxdur. Əvvəl 3 dərəcə 1000 ilə dəyişirdi. İndi 3 dərəcə 100 ilə dəyişir. Bu, yəni, ekosistem üçün stresdir də. Yəni, bir var, mən örgəşə bilərim, mən bəlkə 40 dərəcədə yaşayaram. Amma ki, mən yox, mənim nəvələrim, tutaq ki. Yəni ki, adaptasiyadan nə danışırıq da biz. Adaptasiya olacaq, 0.1 dərəcə artdı, biraz yaşadıq, örgəşdik, çətin oldu 1-2 il, sonra örgəşdik, sonra biraz da artdı, biraz da nəvələrimiz yolunda, onun nəvələri, yəni ki, adaptasiyadan danışırıq. Amma ki, ətraf mühitə sözsüz, bir mənalı az və yaxud çox ekosistemə təsiri var. Azalmanın da çoxalmanın da, azalmanın daha az, artıq sözsüz. Amma ki, bu dəqiqə kritik deyil, yəni. Amma biz yəni, mən istəyərdim ki, olmasın o. Amma ki, o bizdən asılı olmayan. Yəni, biz buna qlobal təsir eləməliyik. Bayaq dediyimiz kimi, iqlim dəyişmələrinə, antropogen təsirləri azaltmaqla iqlim dəyişmələrini tormazlayırıq və Volqanda çayı artır, suyu artır, buxarlanma da azalır və s. Yəni ki, bu məsələləri nizamlayırıq. Aydındır. Rəmiz müəllim, Xəzərdə baş verənlər ölkədə təkcə ekoloji məsələ deyil, həm də sosial-iqtisadi məsələdir. Ona görə də bu bizim üçün çox önəmlidir. Bizim bu istiqamətdə çalışan gənc kadrlarımız, yetişdirdiyimiz kadrlar varmı? Nə qədərdir? Biz Xəzəri öyrənmək, yaranacaq hər hansı bir çətinliyin qarşısında dərhal öz tədqiqatları ilə bir həyəcan təbili çalacaq, Xəzərin qayğısına qalacaq alimlərimiz barədə sizdən eşitmək istəyirik. Siz mənim bu hissəsində sual cavab verməzdən əvvəl bir qədər buyurun. Rasim müəllimin bəyər fikirlərini buyurun, son 7 dəqiqəmiz. Bir qədər fərqlidir mənim fikirlərim. Onu istəyirdim qısa şəkildə deyim. Gəlin Xəzər ətrafına fikir verək. Şərqi Xəzər, şimala qədər, Qalbıqya. Nə görəcəksiniz orada qum sahillərindən başqa? Azərbaycanın isə təbiətinin ən gözəl hissəsi hamısı Xəzər dənizinin sahillərindədir. Sənayemizin əksər hissəsi Xəzər dənizi ilə bağlıdır. Kənd təsarrufatı, ən yaxşı torpaqlarımız Xəzər sahili torpaqlarımızdır. Nə qədər burada kurort rekreasiya ehtiyatlarımız var. Bilirsiniz mi? Mən hətta məqalə də yazmışam ki, Xəzər dənizi Azərbaycan dənizidir, vergül mənim dənizimdir. Yəni, fikirləşirəm ki, əgər hər bir dəyişikliyi Xəzər dənizində ən çox Azərbaycan hiss edəcək. Mənim prezidentim hər gün səhər qalxır Xəzəri görür. Moskvadakı isə bunu görmür. Mən belə bir söz deyəcəm ki, hər bir Azərbaycanlı hər gün öz dərisində hiss edir Xəzər dənizində. Mənim Xəzərim deyə yazan alimlərimiz çoxdur mu? Yox, indi yox. Yetişdirmirsiniz mi alimləri? Yetişdirmirsiniz mi alimləri? Alimlər bilirsiniz mi, indi elm çətin yol olubdur. Elmlə artıq yaşamaq, dolanmaq belə deyək də olunmur. İndi gəlib profesor olacaqdır. O ayda 400-500 manat maaş alacaqdır. Bu gənc gedərmi bu işə? Sual budur, bilirsiniz mi? Təkcə bu Xəzər şünas alimlər üçün deyil, elmin bütün sahələr üçün. Üstəlik, Xəzərlə məşğul olmaq çox çətindir. Ona görə ki, bahalı vasitələr lazımdır. Heç olmasa, o zaman qərb alimlərinin tədqiqatları ilə razılaşmalıyıq, qani olmalıyıq, deyilmi? Baxır, hansı nə tədqiqatlarıdır? Bizim də özümüzün tədqiqatlarımız olubdur. Heç də onlardan geri qalmayıbdır vaxtı ilə. Siz bilirsiniz ki, mən ilk dəfə dünyada açıq dənizdə dəniz observatoriyası yaratmışam qlobal iqlim proseslərini öyrənmək üçün. Xəzər dənizinin açıq hissəsində. Dünyanın hər yerindən gəlib orada işləmək istəyirdilər, biz ancaq QQB imkan vermirdi ki, nora hamı gəlsin, ancaq biz özümüz işləyirdik. Yəni, o ölçmələrin çoxsunun o qədər xətası var ki, qəbul olunmurdu. Ancaq tərpənməz özüm üzərində ki, mən yaratmışdım o observatoriyanı, bütün dünya ona heyran qalmışdı. Ramiz müəllim, siz bizim üçün dəyərlisiniz. Azərbaycan Milli Elmlər Akademiyası üçün də xüsusən dəyərlisiniz. Amma kaş ki, sizdən biraz çox olaydı. Röşəm əm, son dəqiqələrimizdə sizi dəyişdirək. Neyə bilərik? Mən Azərbaycan ölkə olaraq artıq bu istiqamətdə çox işlər görür. Paris razılaşmalarına
bunu rəsmi mənim daha yaxşıdır, tərəfdir. Biz də oradan da Paris razılaşmalarına toxunmadıq, amma bilavasitə elə danışdığımız ora aid idi. Bəli, milli adaptasiya strategiyası üzərində iş gedir və mən çox optimistəm bu sahədə. Mən hesab edirəm ki, yaşlı enerji dünyanı xilas eləyəcək, karbon atılmaları atmosferi azalacaq. Eyni zamanda bu proses bir qədər çəkə bilər, bir müddət çəkə bilər. Eyni zamanda biz öz uyğunlaşma strategiyamızı sürətləndirməliyik. Bütün sahil infrastrukturları, bayaq Ramiz mənim də qeyd etdiyi kimi, o enməyə, o qalxmaya uyğunlaşmalıdır. Hər bir halda bunun bizə mənfi fəsadları ola bilər və biz bu fəsadlara hazır olmalıyıq. Bu baş verən proseslərin. Qaldı ki, elmi məsələyə yenə də mən də toxunmaq istəyirəm. Bəli, bizdə elmi kadrların hazırlanması işində çox əsas problemlərdən biri də maliyyə problemləridir. Gənc insanlar bu sahəyə gəlmirlər. Elmi layihələr yazmaq imkanı Azərbaycanlı gənc alimin çox azdır, məhduddur, o qədər çox deyil. Yalnız bəzən beynəlxalq fondların ümidinə qalırlar onlar. Hər bir fondun da öz maraqları olur. Ona görə də Azərbaycanda elmi tədqiqatlar artırılmalıdır. Bu sahəyə qoyulan vəsait kəskin artırılmalıdır. İndiki halda yox. Məsələn, biz ötən il bir elm fonduna müraciət elədik. Hansı ki, 5 ildən bir belə bir imkan olur. Heç sənədləri təqdim edə bilmədi ora. Yəni, o qədər addım bürokratik maniyələr oldu. Yəni, sənədlərimizi normal təqdim edə bilməliyik. Səsləndirdiyiniz fikirlərə görə təşəkkür edirik. Biz mütləq növbət verilişlərimizin birində Azərbaycan gəncliyi və elm bu iki münasibəti mütləq birlikdə müzakirə edəcək. Sona doğru sizi də dinləyək. Bəli. Sona doğru sizi də dinləyək, son dəqiqələrinizdir. Üç məsələyə toxunmaq istəyirəm. Eşitdiklərimdən. Biri də çıxdı, indi Ramiz müəllim dedi, bu gənc kadrlarla əlaqədar. Əgər akademiyada elmi işçilərin işə götürməyinə moratori qoyulubsa, elmə sağ ol deyin. Növbəti verilişimizdə bu barədə mütləq danışacaq. Gəlin Xəzərə qaydaq. İndi Xəzərə aid. Birinci, burada Rus alimi dedi ki, nerestil işçilər deyirdi də, balıqların çoxalan yerləri itəcək. Onlar itməyəcək. Onlar sadəcə yerini dəyişəcək. Çünki keçmişdə də Şimal Xəzər quruyub. Digər sahillər axın edəcək. Volqa Xəzərin ortasından girib Volqa Xəzərə, amma Xəzər məhv olmayıb. Yəni, yer dəyişmə ayrı şeydir, məhv olma ayrı şeydir. Gəlin, bunları qarışdırmayaq. Bizim sahildən uzaq gedəcək. Birinci bu. İkinci, Ramiz mənim çox yaxşı dedi ki, dünyada bir dənə elm mərkəzi var ki, proqnozlarla məşğuldur və düz edir. Bilirsiniz, monopoliya hər şeydə ziyandır, elmdə timvoliya ziyandır. Əgər bir dənə monopolistik mərkəz işləyir və sizə deyir, özdə proqnoz verir, yəni siz yoxlaya bilmirsiniz, o düz deyir ya yalan deyir. Bir var ki, o düz işləsin. Misal üçün, genetik mühəndisliyi ilə məşğuldur, təzə sort pomidor çıxardıb, görürsən ki, doğrudan təzə sortdur. Bir də var ki, sənə proqnoz verir ki, 50 ildən sonra siz olmayacaqsınız, hamınız qırılacaqsınız. Və bu cür proqnozlar verirsə, çox şübhə ilə yaraşmaq lazımdır. Bu, monopolistdir. Monopolistdən qorxmaq, qaçmaq lazımdır. Elmdə rəqəbət olmasa, elm ölür. Bu faktdır. Əgər sən elmi mərkəz yaradırsan, o heç kimdən rəqəbətə getmir, SSR-nin tarixində, Hitler Almaniyasının tarixində belə faktlar çox olub. Monopolistik elmi mərkəzlər yaradıblar və onlar səhv yola düşüb və səhv eləyib. Xəzərə qayıdaq, ancaq Xəzərlə bağlı aparılan əksər tədqiqatlar bir-birinə bənziyir Xəzərlə bağlı aparılan tədqiqatlar. İndi bunlar bir kökdən çıxır, haradan bir baxın. Əgər deyirlər ki, monopolistik bir dənə mərkəz var və ən yaxşısı odur, ondan yaxşısı yoxdur, o belə deyir. Biraz şübhə ilə yanaşın buna. Yoxlayın onu, çalışın, görün, o düz deyir. Ya bəlkə öz məqsədləri var. Və üçüncü, burada biraz ekosistemlərdən danışırdıq. Su çatışmamazlığı və s. Məsələn, ondadır ki, əgər su varmaya su çatmır, o demək deyir ki, su ekosistemdə yoxdur. Yeraltı sular var, buxarlanma var, gedir, qayıdır. Yəni, sonda həmin həcmdə su gəlib keçir. Başqa məsələ ki, siz istifadə elədiyiniz halda su gəlmir, yerin altı ilə gedir, çıxır, gedir, deyə biz Oğuzdan o yeraltı suyu çıxardıb gətiririk Bakıya. Yəni, su heç yerə itmir. Çünki fizikan qanunu var. İz niçivo ne bivayət niçivo. Material heç yerə, materiya heç yerə itmir. O cür ekosistemi yaxşı anlamaq lazımdır ki, onun gözə görünən və gözü görünməyən hissələri var. Onun məhsuldarlığı var. Yəni, bizim üçün məhsuldarlığı yox, ekosistem üçün məhsuldarlığı. Xəzər bizim sərvətimizdə onu sevmək azdır, onu qorumaq da lazımdır hər birimiz. İstər fərd olaraq, istər qurumlar olaraq bu istiqamətdə məsuliyyətimizi dərk etməliyik. Bugünlük verilişimiz sona çatdı, amma
diqqətinizə çatdıraq ki, bugün bu həftənin 6-cı günü mayın 22-si saat 22-də sabaha saxlamayaq verilişinin xüsusi buraxılışı olacaq. Bir yerdə mən, Vüsalə və studiyamızdakı qonaqlar Rotterdam'da keçirilən Avroviziya 2021 mahnı müsabiqəsində bir yerdə azarkeşli edəcəyik. Odur ki, mayın 22-si saat 22-də bizimlə olun, ictimaiyyədə olun. Hələlik. Sağ olun.